Azərbaycan cəmiyyətini indi ən çox maraqlandıran məsələ ölkədə sərbəst toplaşmaq azadlığının bərpa edilməsi, kütləvi aksiyaların keçirilməsi, hakimiyyətin qudurğanlığının və haranlığının durdurulması kimi məsələlərdir. Kütləvi aksiyalar olmadan dövlət-vətəndaş münasibətlərini qanuni məcraya salmaq mümkündürmü? Mümkün deyil və bu imkanların hamısı əldən çıxıb. Ölkədə bələdiyyələr qısırdır, parlament axtadır, prezident administrasiyası iflicdir, vətəndaş cəmiyyəti gözü qıpıqdır, azad mətbuat da yoxdur. Yəni, bunlar dövlət və vətəndaş münasibətlərini tənzimləyərək onları konstitusiyanın maddələrinə uyğunlaşdırmaq imkanlarıdır ki, hamısı sıradan çıxarılıb. Yeganə təsir edici faktor vətəndaşların kütləvi etirazıdır. Bu arada bərbaşdan və ola bilsin ki, hətta kimlərinsə qərəzli yanaşma kimi dəyərləndirə biləcəyi fərdi baxışımı da elan edirəm ki, kütləvi aksiyaların əleyhinə təbliğat aparanlar varsa da, onlar ya siyasi fəhmi olmayan insanlardır, ya da xudbəsənd və burnu ilə baxışları çox iti bucaq altında kəsikən adamlardır. Kütləvi aksiyaların alternativi yoxdur və sentyabrın 28-inə elan edilən mitinqdə həmin o vətəndaşlıq münasibətlərinin bərpa edilməsi üçün cəhdlərdən daha biridir.